Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Daşkəsən şəhərində yeni içməli su və kanalizasiya infrastrukturu yaradılır. Azərsu Açıq Səhmdar Cəmiyyətinin sifarişi ilə icra olunan layihə 2035-ci ilə perspektiv inkişaf nəzərə alınmaqla Daşkəsən şəhərində 12 min insanın içməli su və kanalizasiya xidmətlərindən istifadəsinin yaxşılaşdırılmasına hesablanıb. Əhalini keyfiyyətli və dayanıqlı içməli su ilə təmin etmək üçün suyun qara inək bulaqları və gürbulaq su mənbələrindən verilməsi qərar alınıb. Bu məqsədlə hər iki mənbədə su qəbul edici qurğular inşa edilib. Su mənbələrindən şəhərə 20 kilometr magistral su kəməri çəkilib və ümumi həcmi 4500 kubmetr olan 4 su anbarı, 2 nasos stansiyası inşa edilib. Şəhərdə içməli su və kanalizasiya şəbəkələrinin də tikintisi başa çatdırılıb. Layihə çərçivəsində nəzərdə tutulan 17 kilometr su şəbəkəsinin və 11,5 kilometr kanalizasiya şəbəkəsinin tikintisi tam şəkildə başa çatmışdır. Bundan əlavə 2030 abonentə su ev bağlantısı verilərək sayğaclar quraşdırılmışdır. Hal-hazırda şəhər əhalisi yeni yaradılmış şəbəkədən istifadə edərək 24 saat fasiləsiz su ilə təmin edilir. Tullantı sularının təmizlənib kənarlaşdırılması məqsədi ilə indi sutkalıq məhsuldarlığı 3500 kubmetr olan tullantı su təmizləyici qurğunun inşası yekunlaşmaq üzrədir. Layihə çərçivəsində rayonun Alunittağ və Mədənçilər qəsəbələrinə içməli suyun verilməsi nəzərdə tutulub. Ötən müddətdə Alunittağ qəsəbəsində su verilişi təmin edilib. Abonentlərə göstərilən müştəri xidmətlərinin yaxşılaşdırılması məqsədi ilə layihə çərçivəsində Daşkəsən su kanalı sahəsi üçün müasir tipli inzibati bina inşa edilir. Qeyd edək ki, Daşkəsən şəhərində 1950-60-cı illərdə yaradılmış ilk su təchizatı və kanalizasiya sistemləri artıq şəhəri tam əhatə etmir və istismara yararsız vəziyyətə düşmüşdü. Nailə Həsənova, CBC.